Bu uydə kiçikinə gəlin kim özü? Başı çünmədim axır. Qoyun özüm yoxam, deyil. Özüm yoxam. Yox, yox, buldum. Qoyun özüm yoxam, iki dana yədir patlıq, yox. Axşəsəmə, başqa işlə ətdirə öyrəmə. Saçını sülpüldətib özündə yox. Uxlaq qalpmış yalanına. Baxanız, təyyar dərir. Vay, bu, yusan yubsan bir ömrəndə birinci mərdə. Sənəm yadasan çözülüyüb, şulan ki, oxşab tolanıyıb. Eləmək qama oxşildə plisos düşmüydü əlindən. Dırmalanıb öl. Tövb etdim, şu dərəcədən yüzü qapdı olan. Uyat, uyat. Ay, sirvet misin? Yaxşı, sirə gəlməsə. Yaxşı, baş gəlməsə. Cırpılab quru köçədə. Baxanası iş. Bula getmədi, mən qutulmadım. İlahim, tez rəqa dinin çıxıb get geyislə.